Əmək pensiyalarının orta aylıq məbləği 12% artıb. Bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov 2022-ci ilin yekunlarına dair mətbuat konferansında deyib. Bildirib ki, bu il üzrə əmək pensiyalarının orta aylıq məbləği 372 manat təşkil edib. 2023-cü il üzrə isə bu məbləğ 423 manat proqnozlaşdırılıb. Cari ilin statistikasına əsasən, əmək pensiyalarının orta aylıq məbləği 372 manata çatmışdır. Əgər biz bu göstəricini keçən ilin rəqəmləri ilə müqayisə etmiş olsaq, bu zaman 12%-lik bir artımı görə bilərik. Əgər biz həmin rəqəmləri 2018-ci ilin göstəriciləri ilə müqayisə etmiş olsaq, bu zaman 68%-dən artıq bir artımın şahidi olmuş olur. Həm müavinətlər və təqaüdlərin, həm əmək pensiyalarının artırılması istiqamətində növbəti dövrdə də dövlət başçımızın tapşırıqlarına uyğun olaraq müvafiq tədbirlər görüləcəkdir.